Hər günə bağlı haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda sentyabrın 23-nə gözlənilən hava şəraiti açıqlanıb. Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişkən olacağı, arabir tutacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-19 dərəcəC istidir, gündüz 22-27 dərəcəC olacaq. Atmosfer təzyiqi normadan yüksək 767 mm civəsində olacaq. Nisbi rütubət 55-65% olacaq. Azərbaycanın rayonlarında əsasən dağlıq və dağətəy rayonlarda ara bir yağış yağacağı gözlənir. Ayrılıqda -ayrı yerlərdə qısa müddətli leysan xarakterli olaacağı, şimşə şaqajı dolutacağı ehtimalı var. Axşama doğru tədricən kəsiləcək. Gecəbəsər bəzi rayonlarda dumanlı olacaq, şəkkülə əsəcək. Hava난 temperaturu gecə 16-20 dərəcəCdir, gündüz 23-28 dərəcəCdir. Dağlarda gecə 4-9 dərəcəCdir, gündüz 12-17 dərəcəC olacaq. Hər günə baxında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağa və videonu bəyənməyinizdən xahiş edirik.